yeni içki içdim, açıldı mənim ürəyim bu bir lərzində. Mən tamam dəyişdim, mən də 2010'da rap yazmağa başladım. Sonra Versus adında bir qrupda yaratdım. Tanınmağa başladım, dostlarımı topladım. Fanatların ürəyində sevgi hissi qazandım. Bilirsən necə? Həyat çox qəribə, bütün yaxşılarım çevrildi minnətə. Fanatlar da dostlar da oldu hamısı vəfasız. Çoxsu məni pislədi, çoxsu dedi ağılsız. Dostlarımın sayını bilmək üçün vaxt cibə. Bu söz mən heç vaxt almazdım vəcə. Pulsuz konsertlər, treklər, kliplər, heç əziyyətimə verilmədi qiymətlər. Qrupun dağılmasının səbəbidir satqınlıq. Zirvəyə qalxmaq üçün etdi bizə yaxınlıq. Uşaqkən çəkərdim xeyli əzablar. Uşaq vaxtından qoyuldu mənə çoxlu qadağalar. Amma mən həmişə getdim məsləhətlərin tərsinə. Mən də sevdim o qızı, gəldi sevgimin əksinə. Ax həyat belədir, uçmağı da bacarmalısan. Ya pulun olmalıdır, ya da qul kimi alçalmalısan. Əl çalmalısan hər yıxılana ki, həyatda gedəsən qabağa. Həyatıma çəkdim xət, tüpürdüm mən belə yaşamağa. Uşaq vaxtından çoxlu dərdlər mən çəkərdim. Mən sənin sevgili, kiçik qəlbimdə əkərdim. Bezdim belə yaşamaqdan, onsuz yoxdur həyatın mənası. 16 yaşım olarkən getdi ürəyimin yarısı. Dostlarım da saxtakar, son büdrəmədən anladım. Tək başıma hər gecə oturub gizlicə ağladım. Bağladım ürəyimi qıfılla, itirdim sonra maçarı. Tapsaydım ürəyimin açarını, onda ürəyimin birini açardım. Qaçardım evdən atam məni həyata qoymayanda. Tez-tez anladım, uşaqlığım itdi gizlən paç oynayanda. Və mən beləcə dəyişdim.